dəyərli bacılarımız, hər birinizi salamlayıram. Bugün İgid Qəhrəman oğlumuz Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda, haqq savaşında, antiterror əməliyyatları zamanı qəhrəmanlıqla şəhidlik zirvəsinə ucalan Neyman Sadıqovun anım gününə yığışmışıq. O oğul ki, suverenliyimizin bərpa olunmasında öz canı ilə, qanı ilə axı suverenliyin bərpa olunmasında əmək oldu. 92-ci illərdə 44 günlük vətən müharibəsində şəhidlik zirvəsinə ucalan əmlərinin, dayılarının, qardaşlarının qisasını antiterror əməliyyatlarında bax, İgid Qəhrəman oğullarımız aldı. Bilirsiniz ki, 3 gündür bütün bölgələrdə, Bakı şəhərində şəhidlərimizin anım xatirəsi keçirilir, anım günləri keçirilir. Biz də gücümüzün çatdığı qədər bu tədbirlərdə iştirak etməyə çalışırıq. Allah şəhidlərimizin məkanını cənnət, məqamlarını uca etsin. Bu nurlu ruhları qarşısında ehtiramla baş əyirəm. Bu oğullar ki, al bayraqlarımızın qürurla dalğalanmasına səbəb oldular. Ali baş komandanın ətrafında dəmir yumruq oldular. Ruhunuz şad olsun, İgid oğullar. Bu kitabın bir ay öncə təqdimat olub, müəyyən səbəblərdən Yeganə xanım gəlib orada iştirak edə bilmədi. Bu kitabda bir neçə oğullarımızın İgid xatirəsinə həsr olmuş kitabdır. Qəhrəman zabitlərimizin, onların əskərlərinin xatirəsi cəmləşmiş bir kitabdır. Mən istədim elə məhz bu kitabı bu kütlənin içində. Biz rəsmi tədbirlər eləyirik, tez-tez. Amma istədim ki, elə kənd cəmaatının, şəhid analarımızın yanında gətirib Neymanın ev muzeyinə hədiyə edək. Allah məkanın cənnət eləsin, məqamı uca olsun. Allah dövlətimizi, dövlətçiliyimizi qorusun. Allah rəşadətli müzəffər ordumuzu qorusun, Ali Baş komandanımızı qorusun. Allah məqamınızı uca etsin, İgid şəhidlər. Ruhunuz qarşısında baş əyirəm. Vətən sağ olsun. Yeganə xanım, bu kitabda mən inanıram ki, Neymanın muzeyində öz yerini tutacaq. Çox sağ olun, Allah razı olsun. Sağ olun, Allah razı olsun. Sağ olun.